Hazırda Ukraynada olan Azərbaycanlı jurnalist Azertajın xüsusi müxbiri Emil Hüseynli Kiyevdəki vəziyyətlə bağlı məlumatları Kəpəz TV ilə bölüşüb. Həmkarımızı eşidək. Hazırda mən bugünlər səhər saatlarında paytaxt Kiyevə atılan raketlərdən birinin düşən ərazisindəyəm və bura Şevçenko adına Kiyev Milli Universitetinə yaxın ərazidir və arxa planda gördüyünüz kimi 4 maşın yanaraq külə dönübdür və xəsarət alan, həlak olanlar var. Onu da qeyd edək ki, bu günləri səhər saatlarında Kiyevə ən azı 8 raketin atıldığı bildirilir. Onlardan biri də Kliçko demək körpüsü kimi adlanan piyada körpüsüdür ki, həmin körpüdə raketlər vurulub və zərərsiz hala salınıbdır. Son məlumata görə raket zərbələri nəticəsində həlak olanların sayı 10-a yaxındır ilkin məlumata görə daha doğrusu və bunların sayının artacağı istisna deyil və onlarla xəsarət alanlar var və xeyli sayda infrastruktura ziyan dəyibdir.